Sentyabrın 4-dən 5-inə keçən gecə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dövlət sərhədinin Basarkeçər rayonunun aşağı Şorca və yuxarı Şorca yaşayış məntəqələri istiqamətində yerləşən mövqələrindən Kəlbəcər rayonunun Yelicə və Zivil yaşayış məntəqələri istiqamətində yerləşən ordumuzun mövqələrini müxtəlif növ atıcı silahlardan intensiv atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub.